Əhməd bəy, bu arada Jirinovskinin Azərbaycan xalqına qarşı yersiz ifadələri gündəmdədir. Bir neçə il öncə deyilmiş olsa da bu Azərbaycan xalqının haqqındakı 8 milyon qoyunu var. Bu ifadə ancaq çox müzakirə olundu bu günlərdə. Bununla əlaqədar də keçmiş səfir İsfəndiyar Vahabzadə Jirinovskiyə ciddi iradlarını bildirdi, onu təhqir etdi, fikirlərini çatdırdı. Bu hadisələr gündəmdə olduğu ərəfədə İsfəndiyar Vahabzadə də ölkə daxilində çox ciddi şəkildə iradlara tuş gəlir, bəzən də hətta təhqir olunur. Sizcə İsfəndiyar Vahabzadə haqlıdır mı? Bizim buna bir mənalı şəkildə bu məsələlərə münasibət bildirmək bir cümlə ilə mümkün. Birinci Jirinovski bizə Heydər Əliyevin 9 milyon, 7 milyon qoyunu var deyə belə ifadə işlətdi. Bəli. O həmin də ölkə zorla xalqın iradəsini heç bu hakimiyyət nəzərə almır. Açıqda, yəni baxımdan bizi niyə qoyun adlandırdı? Fiziki cəhətdən yox ki, elə deyim, yəni bu qoyun kimi qurtarırlar məsələn. Burada bir həqiqət var idi açıqda. Yəni Jirinovski faktiki olaraq olmayan şey deməmiş ki, olan şey deməmiş. İndinin özündə də həmin proses davam edir. Bugün Azərbaycan xalqın adına bir nəfər İlham Əliyev deyir. Heç kim ona məsəl üçün bu məsələlərdə ya irad tuta, ya düzəliş verə, ya təklif vermə imkanında deyil. Faktiki belə bir şey yox. Yəni baxımdan o bizim qoyuna bənzədilməyimiz, o fiziki qoyuna bənzədilmək deyildi. Yəni öz haqq hüquqlarımız uğrunda mübarizə aparmayan Heydər Əliyevin nəzarətində olan bir toplum kimi yanaşılmışdı məsələ. Və mən hesab edirəm, həmin dövrdə, misal üçün, biz ona reaksiya verdik, reaksiya belə verdik ki, Azərbaycan həqiqətən gerçək bir parlament olmalıdır, hakimiyyətin bölgüsü olmalıdır, erkək seçkilə olmalıdır ki, dünya bizə bir hüquqi dövlət qismində tanısın, öyle değil mi? Bu şəkildə bizi təhqir eləməz. Təhqirə biz əsas vermişdik, baza vermişdik. İndi kimsə yalandan, indi qəhrəman olur, nəmə, oqbanı tutulanlar 19 il sonra, boş söhbət olar fikirlər. Ama həmin dövr biz bildirmişdik ki, bunun olmamasının yeganə yolu kim deməsinə asıl olmayaq. Mahiyyətcə eləyim, yoxsa elə deyim, gəlin sualı zafiri. Bu sualı zafirində göründük ki, bunun əsasları. Yəni, biz öz haqq hüquqlarımız ondan mübarizə aparmayan bir cəmiyyət idi, indi. Yəni, qaldı İsfəndiyar bəylə məsələ, indi gec də olsa reaksiya verir. Jirinovski ilə öz dilində danışır, Jirinovski ilə danışır. O, Rusiya, elə bir ki, milli xəttinin güyə ifadələrini işlədir. Görürsünüz də, məsələn, proqnozlar biri Türkiyə ilə bağlı, ya yerlə bağlı, Orta Şərq ilə bağlı və s. Hamısı da bir neçə ildən sonra Türkiyənin həqiqi siyasəti gəlir həmin nöqtəyə çıxır. Bəli olur ki, elə bir ki, o Putinin siyasətinin sözcüsü də bir qədər əvvəlcədən açıqlamaları verir. Yəni, baxımdan indiki açıqlamalarında da, indiki açıqlamalarında da. Amerika sizi dəyişər, bir həftə dəyişər, amma mən inanam ki, iki həftə Amerika Azərbaycanın hakimiyyəti dəyişərlər. Nəyəkə, lap tez dəyişər, istəsələr bunu. O zaman Rusiya görürsünüz ki, Kırım'ı tutabilir, buna kim inir dünyanın arasında? Yani Putin'in dedikleri bize bir aşağılayıcı tonda görünse de dünyanın gerçekleri aslında. Aslında hakikaten İlham Əliyev hakimiyyətinin qorunun sağlanmasında Rusiya'nın var. Rusiya Azərbaycan cəmiyyətini öz nəzarətinə saxlayır, indi ordusunu da gətirib yerləşdirir, digər məsələ. Bu Azərbaycan rusofillər idarə edir. Azərbaycan da 5-ci kolon idarə edir, faktiki olaraq. Yəni, baxımdan götürürlər. Jirinovskinin dediyi fikirlərin təhqiramiz tonunu kənara qoysaq, dedikləri hamısı həqiqət, başqa bir şey yoxdur. Ancaq bizdə İsfəndiyar və Hafsadə ki, mənim sözümüzü, bu da tamamilə yersiz bir şey olar. Həmin Rus başlıların, Rusun, məsələn biz də vurduq, kimlərdir, mən fikir verirəm də həmin adamın fikir, hamısı. 5-ci kolonun üzvləri, yəni göstərmək istəyir ki, Rusiya biz vurduyuq da, biz vuruşuruq, döyüşürük. Məsələn, nə olsun ki, tutaq ki, Ramiz Metiyev kənardaşı hakimiyyətdə, nə olsun ki, tutaq ki, ordudan Nəzmədin Savuş yanılaşdılar. Bu sözlükdə onu da onunla gördünüz, Allah şükür Paşa Sadiq açıqlama verdik ki, Azərbaycan və Türkiyə münasibətlərini tamamilə alt üst edir. İndi Rasim Musabayev bu tip adamlar, yəni çalışırlar ki, Rusiya göstərsin ki, yox biz burduyuq, gücüyük, qüvvüyük və səmiz sizin maraqlarını ödəməyə hazırıq. Yəni bunlar hamısı qabaqçıdan bəlli məqsədli olan kimisə nəzarətinin qüvvələrinin çıxışlarıdır. Mən İsfəndiyar bəyəm, məsələn, çıxışında mən eləmədim elə çıxışlar, tutaq ki, bir milləti, bir xalqı təhqir edəm. Mən Jirinovski, Jirinovskinin səviyyəsində düşməyə, yəni o tutaq ki, sən adamla savaşır da, döyüşür, elə deyil mi? Başına da vururlar, gözünə vururlar, adamlar onu qəbul edir, o siyasəti odur, da mı? Məsələn, adamlar bir qədər başqa bir yönəsi. Ancaq hər halda, yəni az bizdən nə parlament məsələnin müzakirləsi, nə xalq məsələ, reaksiya bildir və s. Bax, fikir verin, Azərbaycanın əhalisinin böyük əksəriyyəti qaçqınlar əsas olaraq və digər istəyirlər. Bu Qarabağa nə vaxt qayıdış olacaq, nə edəcək, hansı, nə cür tikilir, nə edir, buna millətin nəzərini, heç kimin xəbəri yox.
Yani faktiki olarak açıq, Azərbaycan bir şəxs tərəfindən idarə olunur. Bu tür cəmiyyətə heç kim hörmət qoymaz demək. Dünyanın sivil cəmiyyətləri var, parlamentləri var, demokratik təsisatlar var, ölkələr var. Yəni belə bir vəziyyətdə Azərbaycan özü, elədir ki, Jirinovski kimlərin hədəfin özünü gətirir. Buna görə mən bu məsələyə bir mənalı qiymət verə bilmərəm. Mən Azərbaycan cəmiyyətinə İskəndər Bağçanın üzərinə hücumları qətib istəyirəm, onlar boş dedilər, hamısı Rusiyanın agenturası demişək, da heç sənə nail ola bilməz, nə üzr istərsən, nə üzr istərsən, Rusiya Azərbaycanda 300 il erməni məsələsindən bizə bəlalar gətirir. Dünyanın hər yerində ən əksik hərəkətləri ilə ən Rusiyadır, bir quldur kimi aparır özünü.